yuxum gəlmədi, ay yata bilmirəm, ay nə bilim, hansı saatda istəyirəm uzanam yerimə yata bilmirəm, gəh deyir havam çatmır, gəh deyir təngə nəfəs oluram, nə isə bütün bunların hamısı o yuxu gətiricilərin fəsadlarıdır. Söhbət yuxu gətirici deyə istifadə etdiyimiz dərmanlardan gedir. Sən demək yuxu gətirsin deyə istifadə edilən həblər yuxusuzluğa səbəb olur. Məni yox, bu qardaşımın nəvəsi bala. Yaşı var. Yaş yarımlıqda. O olmasa yatmır. O dərman içməsə uşaq səhərəcən yatmır. Belə olur 3 gün, 4 gün əsəbi olanda, gərginlik olanda, yunda yata bilmirəm, onda qəbul eləyirəm. Elə insanlar var ki, hər gün yuxu dərmanı qəbul etmədən yata bilmir. Mütəxəssislər deyir ki, belə dərmanlar 3-4 aydan sonra öz mənfi fəsadlarını biruzə verir. Uzun müddətdə qəbul eləyəndən sonra xəstələrdə buna aludəçilik, asıllıq yaranır. Xəstələr bundan azad olmaq təhlükəsi çox çətinləşir, çox ağır fəsadlara gətirib çatdırır. Əsas yuxu gətiricilərinin təyinatında xəstələrdə beyin qabığı ilə mərkəz arasındakı əlaqə pozulur. Bu əlaqəni hər hansı bir dərman vasitəsi ilə sakitləşdirməklə, stabilləşdirməklə mümkün olan hal yaranmır. Yuxu dərmanı içməyəndə belə daha da əsəbi, yorğun belə olur. Əsəbi olmuram. Bu cür dərmanlar insanlarda yorğunluq, əzginlik, hətta pis vərdişlərə meyil etməsinə şərait yaradır. Bəziləri siqaret çəkməklə istəyirlər, özlərini sakitləşdirsinlər. Bəzi xəstələr var, spirtli işiyə meyil salırlar ki, bəlkə də o yuxu gətirici dərmanın təsirini aradan qaldırmaq üçün bu dərman vasitələrindən bunlardan istifadə eləsinlər. Mütəxəssislər deyir ki, sadəcə 50 yaşdan yuxarı damar divarlarında tıxanması olan xəstələrə həkim məsləhəti ilə yuxu gətirici dərmanlar yazılır. Özü də yüngül, bitki mənşəli dərmanlar. Lakin gənclərin yuxu dərmanlardan istifadə etmələri məsləhət görülmür. Bu otağın havası dəyişdirilməlidir. Bir 10-15 dəqiqə təmiz hava, pəncərələr açılmalıdır. Yatdığı otaqda təmiz hava olmalıdır. Bəzi xəstələr axşamdan çoxlu çay içməməlidir, maye çox qəbul eləməməlidir. Sonra yediyi yeməklərin tərkibinə baxmalıdır. Axşam saat 6-dan 7-dən sonra ağır qida məhsulları qəbul eləməməlidir. Çünki mədə dolu olan zamanı beynə qıcıq göndərir. Beynə qıcıq göndərdiyi halda da yuxusuzluğa gətirib çatdırma amilləri yaranır.